3. Salam aleyküm, hardayam, hökməli, qobi olmayan, yəni sizin təzə, 3 otaqlı, 4 sotun içərisində qiymət ala, evin özü hamısından yaxşıdır. 20.000 verirsən, ev sahibi olursan. 20.000 verirsən, evin sahibi olursan. Bir dənə evdən tanış olaq. Burada bir dənə çox böyük mətbəxlidir. 4 sotun içində 600 kəmər var. Yuxarısında kəmər var, altında kəmər var. Yəni bu qiymətə bugünkü gündə belə bir ev tapmaq 20.000 ilk ödənişdən mümkün olası şeydir. Yəni pəncərələrin qabağı boşdur, pəncərənin raşıtkasına qədər var. Otaqların ölçüsü çox yaxşıdır, yola yaxındır. Burada hamam, sanuzeldir, yerinə kafelə vurulur. İndi hardasa evə 2000-lik hardasa xərc lazımdır. Boyları vurmaq üçün. Buradan gəldik. Burada bir dənə çox böyük zalı var. Həqiqətən ölçülər çox böyükdür. Yəni böyük ailə üçün nəzərdə tutulur. Ölçüyə bax. Çox genişdir. Qiymətini həyət bazası yekə qabağında bağı da var. Yəni qiymət haqqında məlumat deyim sizə. 20.000 verdin, obşev düşəcək sənə 48.000 manata. Nə 45.000 manatadır. 20.000 verəndə aylıq 1000 manat, 800.000 manat arası verməlisən. Amma 25.000 versin, aylıq 500 manat verməlisən. İndi bax da sən necə məsləhətdir. Kommunalları var burada. Suyu var. Yaşayışsın. Burada elə bil ağardıb, aboşun, bax yuxarısı naxışdan yığılıb. Demək olar ki, deyir hər şeyin bahalısını istifadə eləmişəm, ona görə satdıra bilməmişəm də tam təmirinə. Tam təmir edəndə bir dənə bundan sonra aboy qalır da, bunun nə işi var ki? Baxın, pəncərələrin qabağı boşdur. Və bu qiymətə bugünkü gündə ev tapmaq çox çətindir. Yəni bu kvadratda da, yəni bugünkü gündə bunun kvadratında böyük olar. Mən 100 kvadrat dedim, rahat bunun kvadratı 120-130 olar rahatlıqla. Amma kürsülü deyil. Yəni çöldən indi çöldən çəkəcəm. Bu da çöldən görünüşüdür. Üstün görürsünüzsə normaldır. Üstün splaşman kəmərli yuxarısı. Və qazın da işığında şotçuku var. 4 sotun içərisindədir. Və buradan həyəti çox genişdir. Toğuca saxlamaq üçün, əkin, yəni necə istəsən nəzərdə saxlaya bilərsən. Su basenesi də var, suyu da var, qazı da var, işığı da var. Yəni yaşayış üçün hər şey mövcuddur. Yəni bugünkü gündə belə kreditdən ev tapmaq çox çətin məsələdir. Yəni əlaqə saxlayın, hər qiymətə də əldə evlər var bugünkü gündə. Gördünüz də əsas evi. Yəni bu qiymətə ev tapmaq çox çətindir. Əlaqə saxlayın. Qiymət haqqında da sizə məlumat verdim. Kim də evin satırsa, desin, gələk 1-2 günə, maksimum 3 günə həll edirəm. Hər qiymətdən də bugünkü gündə əlimizdə ev var. 10.000, 15.000, 20.000, 25.000. Yəni bu kvadratda olmayacaq, amma bu kvadrata görə bu ev sizin üçün ideal variantdır. Əlaqə saxlayın, yoluna qoyağın, səhifədə nömrəm qeyd olunub. Kim də istəsə ofisə də yaxınlaşa bilər. Sağ olun.